və söhbətimizi davam etdirək. Bəli, Osman. Az öncə qeyd etdiyim kimi bu mədəni dəyərlər ölkələrdən ölkəmizə gəlmiş dəyərli idmançılar, Dünya Alpaqut Federasiyasının birinci vitse-prezidenti Qəlbər Xanım Paşayeva, millət vəkili Alpaqut Federasiyası adından, Dünya Alpaqut Federasiyası adından, Azərbaycanımız adından salamlayırıq. Hamınıza xoş gəldiniz deyirik. Məlumat vermək istəyirəm ki, və Azərbaycandan olan dostlarımız, qardaş bacılarımız bunu bilir. Xaricdən gələn qonaqlarımız üçün də biz ötən günü bu məlumatı da geniş şəkildə görüşdə verdik ki, Azərbaycanda ölkəmizin rəhbəri, dövlət başçımız İlham Əliyevin rəhbərliyi altında idman sahəsində çox böyük işlər görülür. Azərbaycan istəyir beynəlxalq yarışlara ev sahibliyi etmədən çoxlu sayda dünya çempionatları, müxtəlif çempionatlar, müxtəlif idman növləri üzrə Azərbaycanda keçirilir və Azərbaycan dünyada idman sahəsinə, müxtəlif idman yarışlarına ev sahibliyi edən, beynəlxalq yarışlara ev sahibliyi edən bir ölkə kimi tanınır. Eyni zamanda da Azərbaycan idmançıları bütün dünyada çox fəal şəkildə yarışlarda iştirak edir, yarışlarda qələbələrlə dönür, qələbələr qazanırlar. Bu gün də ölkəmizdə böyük bir idman bayramıdır, böyük bir yarışdır. Bu gün Alpaqut üzrə, Alpaqut döyüş növləri üzrə, idman yarışı üzrə dünya çempionatı ölkəmizdə, Azərbaycanda keçirilir. Bu çox böyük hadisədir. Biz hamımız bundan böyük məmnuniyyət duyuruq və hər kəsi bu münasibətlə təbrik edirik. Bütün Alpaqut ailəsinə, əməyi keçən hər bir kəsə də bu önəmli tədbirin həyata keçirilməsindəki əməyinə, zəhmətinə görə təşəkkür edirik. Əziz dostlar, Alpaqut döyüş növlərinin, idman yarışının Azərbaycanda, Türk millətində çox dərin kökləri var. Çox dərin izləri var, dərin kökləri var. Və belə bir döyüş növünün, idman yarışının beynəlxalq səviyyədə tanınması, dünyanın bir çox ölkələrində bu idman növünün, döyüş sənətinin, idman növünün geniş şəkildə yayılması və bugün onların Azərbaycanda dünya çempionatı, keçirilən dünya çempionatına qatılması bu çox böyük hadisədir, önəmli hadisədir. Bu münasibətlə hər kəsi təbrik edir və inanıram ki, inşallah gələn dünya çempionatlarında gələn ölkələrin sayı daha da çox olacaq. İdman sadəcə bir yarış deyil. İdman dostluq körpülərinin qurulması deməkdir. Dostluqların qurulması deməkdir. Və bugün bu dünya çempionatında qatılan idmançılar, ölkələr, federasiyalarda əslində onlar böyük bir dostluq ailəsinin üzvlərinə çevrilmişlər. Və mən inanıram ki, buraya gələn müxtəlif ölkələrimizdən dostlarımız, idmançılar həm Azərbaycanı tanımaqdan çox böyük məmnuniyyət duyacaqlar. Bu gözəl ölkəmizi, Azərbaycanı daha da yaxından tanıyıb bundan şad olacaqlar. Eyni zamanda bu yarışa qatılmaqdan çox şad olacaqlar. Təbii ki, hər bir yarışın qalibləri olur, uduzanları olur. Amma mən düşünürəm ki, böyük mənada baxsaq, bu cür yarışların uduzanları olmur. Çünki burada bir dostluq var, dostluq mühiti var və buradan hamı daha da çox qazanır. İnşallah gələn Dünya Alpaqut yarışını, çempionatını Ali Baş Komandanımızın rəhbərliyi ilə işğaldan azad edəcəyimiz gözəl Qarabağımızda, Dağlı Qarabağımızda, Xan kəndində keçirək. İnşallah ki, mən inanıram ki, o missiyada Alpaqutçular da çox fəal olacaq. Eyni zamanda da bu gözəl yarışlarımızı biz o gözəl torpaqlarımızda da keçirə biləcəyik. Ona görə də
mən sizin hamınıza, bütün gələn ölkələrə uğurlar arzulayıram. Xeyirli olsun dünya çempionatı, uğurlu olsun. Güclü olan qalib gəlsin və hamımız buna təbii ki, böyük məmnuniyyət duyacaq. Hər kəsə öncədən təbrik edirəm. Hər bir gələn ölkələrin nümayəndələrini təbrik edirəm. Hamınıza bundan sonraki uğurlarınızda da, bundan sonraki fəaliyyətinizdə də böyük uğurlar diləyirəm. Xoş gəldiniz Azərbaycana. Dünya çempionatı xeyirli, uğurlu olsun. Bütün iştirakçıları da təbrik edirik. Sağ olun.